Salam hörmətli izləyicilər. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında qazilərin hücumu ilə və orada baş verən insidentlə bağlı xəbəriniz var. Bu məsələni biz üzbəüz verilişində müzakirə edəcəyik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdürü Fazil Talıbovla və qazimiz Vasif Dilavərzadə ilə birgə bizi izləyin, üzbəüzə baxın Baku TV-də.